qış. Qonaq gəlir elə qış. Soyumuşdur havalar. Ağ geyinmiş hər tərəf. Dayanmadan yağır qar. Heç qorxmuyor soyuqdan. Geyinib isti paltar. Qar topası oynuyor çöldə qoçaq uşaqlar. Şüşələr buz bağlamış. Şaxtanın gücünə bax. Külək sovurur qarı divarlara çırparaq. Taxıl, meyvə bol olar. Qar çox yağsa nə qədər. Qışı da bahar kimi xoşlayır bizim illər. Şaxta baba xoş gəlib. Qopdu bayırda tufan, uğuldadı yel boran. Döyüldü pəncərə bərk, açdı qapını külək. Yelləndi çılçıraqlar, doldu evə soyuq qar. Aha, aha, deyəsən şaxta babadır gələn. Saç saqqalı tamam ağ, başında qardan papaq. Girdi evə bir qoca, boyu çinardan uca. Yapıncısı buz kimi, parlayır ulduz kimi. Qotazlı ağ xurcunu, uşaqlar görcək bunu, alıb dövrəyə həmən tutdular ətəyindən. Şaxta baba, şaxta can, hardasan bu vaxta can? Yeni il. Əsir qışın küləyi, küçələrdə soyuq qar, oynuyorlar qar topu, dəstə-dəstə uşaqlar. Baxçalarda dəydikcə soyuq qışın sazağı, alma kimi qızarır körpələrin yanağı. Böyük yolka qurulub, meydançada bax yenə, nəğmə deyir uşaqlar, gözəl qışa vətənə. Yox, yox, gəlin hələsiz bəzəklərə baxın bir, bu sayrışan işıqlar bir-birindən gözəldir. Əlində böyük əsa, başında da qar papaq, şaxta baba yenə də bizlərə gəlmiş qonaq. Uşaqlarla o yenə gözlərində məhəbbət, bəzən də edir söhbət, o söyləyir uşaqlar. Oynayın qəşəng-qəşəng, sizin yeni iliniz görüm olsun mübarək. Sevin dərsi, zəhməti, sadiq olun yoldaşa, sevin ana vətəni, ziynət verin hər daşa. Daha gözəl olacaq xalqımızın həyatı.